Aprelin 12-sində Moskvanın aviasiya küçəsində yerləşən Al Yelkən elit yaşayış kompleksinin fitness zalında Albert Rıjik, Alek Gəncinski ləqəbləri ilə tanınan Azərbaycanlı kriminal avtoritet Əli Heydarovu güllələyən killer Mətləb Sultanov düz bir ildir onu təqib edib və sifarişçidən əmir gözləyib. Killer Al Yelkən kompleksində mənzil kiralayıb və kompleksin fitness klubuna üzv yazılıb, hansı ki Əli Heydarov müntəzəm olaraq orada idmanla məşğul olurdu. Sultanov sifarişçilərdən komanda gözləyib və qətl üçün əlverişli məqam seçib. Üstəlik bu müddət ərzində öz şəxsi həyatını da qurub, kiraya mənzildə sevgilisi ilə yaşayıb, ona özünü biznesmen kimi təqdim edib, fitness mərkəzinə qadınla birlikdə gedib, evə nadir hallarda baş çəkib. Qadın bildirib ki, Mətləb Sultanov messengerlərdəki yazışmaları silirdi və fotosunu çəkməyə icazə vermirdi. Hazırda o, öz dostundan uşaq gözləyir. Mətləb Hüseynov qurbanını təqib etdiyi müddətdə sifarişçidən iri məbləğdə pul alıb və həmin pula xərclərini ödəyib. Ehtiyat üçün Moskvanın başqa səmtindən də mənzili kiralayıb. O, aprelin 14-də həmin mənzildəcə yaxalanıb. Saxlanılarkən Albert Rıjını onu telefonda söydüyü üçün öldürdüyünü deyib, lakin bu versiya müstəntiqlər üçün inandırıcı deyil. O hələlik sifarişçinin adını çəkmir. Bəzi məlumatlara görə Albert Rıjı Lotoqulinin ölümünü sifariş verdiyi üçün öldürülə bilərdi. Lakin kriminal dairələrə yaxın mənbələr deyirlər ki, bu ağlabatan deyil. Çünki Əli Heydarov Lotoqulinin qətlini sifariş verəcək qədər nüfuzlu biri deyildi. Əli Heydarovun arvadı Olga Moskovski Komsomoletsə deyib ki, ərinin işlərində məlumatlı deyildi. Onunla ancaq ailə məsələlərini müzakirə edirdi. Heydarovun öldürülməsini kimin sifariş verə biləcəyi haqda anlayışı yoxdur. Mətləb Sultanov isə ilk dəfədir görürlər və ərinin onunla hər hansı tanışlığı olmayıb. Yaxınları deyirdilər ki, Albert Rıjı həmişə iki silahlı can güdənlə gəzirdi. Zangüdənlər onu evdən çıxan kimi hər yerdə müşahidə edirdilər. Hətta fitness kluba da birlikdə gedirdilər. Baxmayaraq ki, fitness klub evdən 2 dəqiqəlik piyada məsafədədir. Zangüdənlər əlini soyunub geyimi otağına qədər müşahidə edirdilər və idman edib bitirənə qədər orada gözləyirdilər. Həmin gün aprelin 12-sində Əli Heydarov idman etməyə gedəndə Zangüdənə tapşırıb ki, iki maşını yusun. Zangüdən isə şefin idmanı başa çatana qədər ancaq bir maşını yumağa vaxt tapacağını, o bir maşını sabah Moykaya aparacağını deyib. Kriminal avtoritet Zangüdəni maşın yumağa göndərərək idman zalına tək edib və bu da onun acınacaqlı səhv olub. Killerə gəldikdə isə o, 2008-ci ildə bacısını qətlə yetirib, yeznəsinin qulağını kəsib və bu cinayətə görə həbsdə olub. Dediyinə görə həbsdə Albert Rıjı ilə birlikdə yatıb.